Amsterdam'dan salamlar hanımlar, cənablar. Gördüyünüz kimi hələ öz Washington studiyamıza qayıtmamışıq və Avropadayıq. Bu gəzinti zamanı bir neçə müsahibə yazmışıq və bu müsahibələri yavaş-yavaş sizin diqqətinizə çatdıracaq üzərində işimiz bitərkən. Belə ki, bugün görəcəyiniz müsahibə Strasburg'da yazılmışdır. Parlament Assambleyası, yəni Avropa Şurasının Parlament Assambleyasının sesiyası zamanı. Qonağımız Erkin Qədirlidir, Real Partiyasını Azərbaycan Parlamentində təmsil edən millət vəkili. Ötən müsahibəmiz də elə Strasburg'da yazılmışdı və bəzi izləyicilərimizin diqqətini cəlb etmişdi. Ümid edirik, bu da istisna olmayacaq. Sizin şərhlərinizi və fikirlərinizi maraqla gözləyirəm və bacardığım qədər hər birisinə cavab yazacağım. Yenə də təşəkkürlər. Əvvəlcədən xahişim budur ki, bizim kanalımızı like edəsiniz, kontentimizi paylaşasınız və şərh yazasınız ki, hələ bizi tanımayan izləyicilərimizə də, yəni YouTube-un alqoritmləri bu proqramı təqdim etsin. Hər birinizə, vaxtınıza və marağınıza görə təşəkkürlər. Erkin bəy, xoş gəldiniz proqramımıza. Xoş gününüz olsun, təşəkkür edirəm. Mən təşəkkür edirəm. Əslində, ötən dəfə yadıma gəlir, biz yenə də Strasburg'da görüşmüşdük. Elə. Belə alındı ki, biz sizinlə Strasburg'da görüşürük. Çox sevindik bu imkana sizinlə söhbət eləməyə. Gəlin elə buradakı hadisələrdən başlayaq. Bu sessiya nə ilə maraqlı idi, nə ilə yadda qaldı? Ümumiyyətlə, Azərbaycana gələndə əhəmiyyətli hadisələr mi, gəlişmələr mi baş verdi mi burada? Buradakı bu sessiyada ayrıca Azərbaycanla bağlı plenar iclaslarda heç nə olmadı. Son günündə yenə Ukrayna, Rusiya, Rusiyanın Ukraynaya təcavüzü ilə bağlı iki hesabat dinlənildi və qəbul olundu. Reykjavik sammitinin hazırlığı müzakirə olundu. İlk günlərində İslandiyanın prezident, bilirsiniz ki, Avropa Şurasının Nazirlər Komitəsinin sədridir. Xarşilər Naziri gəlmişdi, prezidenti gəlmişdi, burada suallara cavab verirdi. Ondan sonra bir neçə hüquqi hesabatlar vardı. Avropa Konvensiyasının milli konstitusiyalarla əlaqələri, eyni zamanda bir neçə başqa hüquqlar, hələ insan haqları və beynəlxalq ticarət. Amma istər-istəməz mövzu gəlirdi Azərbaycan-Ermənistan münasibətlərinə və bu da daha çox erməni deputatlarının atmacalı çıxışlarında. Sona Qazaryanın çıxışını gördüm məsələn. Atmacalı çıxışlarında biz cavab verməli olurduq. Məsələn, mən YouTube-da yayıldı o çıxışlarımın birində. Mən əslində heç Ermənistanla bağlı və yaxud bizim Ermənistanla münaqişə ilə bağlı nəsə deməyə planlaşdırmamışdım. Ağlımda bir çıxış qurmuşdum. Məsələn, hüquqi hesabatla bağlı. Onu deyəcəkdim. Amma məndən öncə erməni deputatı çıxdı. Azərbaycanı beynəlxalq hüquqa riayət etməməkdə, beynəlxalq məhkəmələrin qərarını icra etməməkdə suçladı. Ona cavab verməli oldum. Hardasa bir dəqiqə, dəqiqə yarım ona getdi. Odur ki, yəni istər-istəməz qaçmaq olmur bu söhbətlərdə. Yəni mövzu olaraq Azərbaycanla bağlı nəsə olmadı plenar iclaslarda. Amma ermənilərin belə deyək də, yalanlarına yaxud haqsız iddialarına cavab verməli olurduq. Ötən dəfə daha intensiv idi, yadımdadır, mövzu etmişdilər bunu və siz də hətta belə bir ifadə işlətdiniz ki, hər kəs bundan yorulub, son dəfə olsun deyə. Bu dəfə ayrıca Ermənistan-Azərbaycan ilə bağlı heç nə olmadı. O dəfə, bəli, bu da buna, deməli, current affairs debate, urgent debate, baxır, indi proseduruna təşkil eləmişdilər, yəni çox xahiş edirdilər, bu da Fransa deputatları filan büroda baxıldı. Yəni, qərarsız müzakirə olundu, yəni bir saat ayrıldı, müzakirə olundu. Ondan sonra da o məsələyə qayıtmadı. Hətta sizə dahasını deyim, hər sesiyada burada sonuncu gün free debate deyilən bir saat, saat yarım vaxt ayrılırdı. Açıq debat sanki. Açıq debat, yəni istənilən mövzuda danışma bilərsən, gündəliyə aid olmayan. Onu ləğv elədilər, daha yoxdur. Niyə? Çünki o free debate-də ermənilərlə, Azərbaycanlar, yəni artıq bu olmasın deyə
Çünki istər istəməz söhbəti ermənilər açırdılar. Biz onlara cavab verməli olurduq. Arda-arda, yəni hər sesiyanın sonunda açıq müzakirələr, o free debate hissəsində faktiki olaraq ermənilərlə Azərbaycanlılar mübahisəsi getirdi. Buradakılar da yoruldu ondan, təlləq elədilər. Bundan sonra artıq ikinci ya üçüncü sesiyadır. Deməli, açıq müzakirə, o free debate təşkil olunmur. Erdin bəy, bu barədə danışa biləcəyiniz çərçivədə sizin Ermənistanlı, sizin deyəndə Azərbaycan nümayəndə heyətinin, Ermənistanlı həmkarlarınızla ola bilsin ki, iclasdan kənar, kuluarda söhbətiniz, ya kontaktlarınız, ya ümumiyyətlə elə bir söhbətləriniz olurmu ki, nəsə sezəsiniz, ondan hansısa təəssürat yaransın? Ümumiyyətlə, onların işinə baxanda, onların istədiyinə baxanda, siz nə düşünürsünüz? Nədir onların dərdi və istədiklərinə? Əvvəlki sesiyalarda bir neçə dəfə, daha çox iki dəfə bizim nümayəndə heyətinin rəhbəri Səməd Seydov, onların nümayəndə rəhbərinə Rubinyana təklif elədi ki, gəlin ayrıca vasitəçisiz iki nümayəndə heyəti görüşək. Baş tutmadı, ermənilər boyun qaçırdılar, görüşmək istəmədilər. Nümayəndə heyətləri olaraq. Amma belə təbii ki, fərdi ünsiyyət var. Mən həmin elə Rubinyanla da ünsiyyətim var və daha çox da Vardanyan var burada. Çünki o hüquq komitəsinin üzvüdür, mən də oradayam. Yəni, komitələrdə daha tez-tez görüşürük. İstər-istəməz iclasdan sonra, iclasdan əvvəl, hətta iclas gedə-gedə, məsələn, oradan-buradan söhbət edə bilirik və təbii ki, əsasən münaqişədən, xüsusilə bunların bu Laçın koridoru, sonra Ruben Vardanyan mövzusu. Bax da olur, danışırıq. Bizim mövqeyimiz desəm biraz çox böyük çıxar, amma bu elə bir mövzudur ki, həqiqətən ölkədə vahid mövqe var da. Milli maraqlarımız demək olar ki, bütün cəmiyyətdə eyni cür qavranılır. Amma bir qrup var ki, razı deyil. O, marjinal qrupdur da, onların ictimaiyyə ilə bir təsiri yoxdur. Ölkədə məzənnəsi yoxdur mu? Onların tərəfinə keçənlər yoxdur mu? Sosial şəbəkədə bəlkə də hansısa, dediyim kimi, marjinal qruplar ola bilər. Amma cəmiyyətdə, siyasi səhnədə belələrini görməmişəm. Yəni, olur insandır da, yəni, otururuq, danışırıq. İzah etməyə çalışıram. Anladıqları, anlamadıqları şeylər, qəbul edib etmədikləri şeylər var. Yəni, belə, ümumi sözlərindən belə, çünki konkret hansısa bir gəlinən nəticə yoxdur və yəqin ki, heç... Onların davranışı dəyişdi mi ümumiyyətlə, dəyişir mi ümumiyyətlə? Yavaş-yavaş dəyişir. Hansı istiqamətdə? Məsələn, mən ünsiyyət saxladım erməni deputatları iqtidar fraksiyasından, yəni Paşinyanın fraksiyasından. Buradakı müxalifət Erməni müxalifətlə mənim ünsiyyətim yoxdur. Çünki onlar belə o, dediyim ki, Serj Sarkisyanın, Koçaranın çevrəsidir, onlar belə revanşistdirlər, onlar hələ orada Paşinyana da qarşıdırlar. Ona görə mən doğrusu heç onlarla özüm belə yaxınlıq etməyə heç həvəsim də yoxdur. Onlar da yaxın durmurlar. Amma iqtidar fraksiyasından olan, Paşinyanın deməli, partiyasından olan həmin o Rubinyan, hansı ki, nümayəndə heyətinin rəhbəridir. Və daha çox da var Danyanın ünsiyyətim var, bəli. Böyük fərq hiss olunur mu onların iqtidarla müxalifəti ilə? Yəni, onlar hamısı bir milli ideyadan çıxış edirlər desəm, yanılaram mı? Yox, belə bir... İndi bunu demək çətin. Çünki, dedim ki, birincisi müqayisə etmək imkanım yoxdur, çünki... müxalif erməni deputatlarından demək olar ki, salamım yoxdur. Sergilin dəstəsi, Koçaryandan, deməli, Sarkisyanın dəstəsi. Amma iqtidar deputatları, Paşinyan tərəfdarlarından ünsiyyətim var və onlar da Paşinyanın mövqeyini ifadə edirlər, iqtidarın. Yəni, Paşinyan dedikləri bilirsiniz, yavaş-yavaş gəlirlər. O anlayışa ki, sülh lazımdır, ərazi bütövlüyünü tanımaq lazımdır. Bir neçə həssas məsələ var ki, biz onu qəbul etmirik, bizi qane edə bilməz. Onlar hələ isə onu arzu edirlər. Hansısa bir şəkildə birbaşa bizimlə o vaxtda danışmağa
argumentləri və gücləri yoxdur. Amma hansısa bir xarici çətir, xarici dövlətin çətiri altında, elə Fransa məsələn. Ya da Rusiya ola bilər? Rusiya ilə Ermənistanın əlbəttə ki, əlaqələri indi çox qarışıqdır. Yəni, bir yandan əlbəttə Rusiya Ermənistanı əldə saxlayır, sərhədlərini qoruyur, iki müharibə bazası var. Erməni iqtisadiyyatın əsas deməli, sərvətləri və deməli, məhsələri Rusiyanın əlindədir. Amma Rusiya yavaş-yavaş Ermənistanda ictimai rəyi uduzur. Bu çox maraqlı bir gedişatdır, çünki belə bir Ermənistan biz hələ görməmişik. Yəni, Rusiyanın öz nüfuzunu itirdiyi bir Ermənistan və o boşluğu hələ kimsə doldurmayıb. Fransa çalışır, amma orada da tam olaraq alınmır. Ona görə Paşinyanın durumu o baxımdan çox çətindir. Birbaşa öz cəmiyyətinə Azərbaycanla sülhü sıraya bilmir, manevrlər eləyir, bir gün bir şey deyir, başqa gün başqa şey deyir. Azərbaycan davranışı kömək eləyir mi Paşinyana, öz xalqına sülh məsələsini necə deyərlər sıramağa? Mən publik olaraq Azərbaycan tərəfi əlbəttə ki, Paşinyanı tənqid eləyir, qınayır. Bu, deyək ki, səhnənin bir parçasıdır, publik olaraq. Amma mən inanıram ki, pərdə arxası danışıqlar var, məsləhətləşmələr var. Necə ki, məsələn, dediyim ki, mən burada hər halda anladığım budur ki, buradakı iqtidar erməni deputatlarıyla danışıqdan sezirəm ki, yavaş-yavaş o anlayışa gəlirlər. Sadəcə onların daxildə problemləri var. Məsələn, deyək ki, sabah tutalım, Paşinyan sülh imzaladı. Onu cəmiyyət necə qarşılayacaq? Parlament necə qarşılayacaq? Buradakı müxarifət necə davranacaq? Bu Paşinyanın daxili riskləridir. Bu baxımdan bəlli bir vaxt ala bilər. Amma hər halda artıq çox yubatmağında yeri yoxdur, necə deyirlər. İrkin bəy, yəni qaçılmaz həqiqət budur və yəqin ki, Azərbaycandakı iqtidar, xarici diplomatik korpus bununla hesablaşır istər-istəməz ki, Ermənistanda ən azı xalqın iradəsi baş naziri dəyişdirə bilər, çünki bu olub. Yəni, bu xəssas... Amma hələ ki, biz onu görmürük də, hələ ki, baxın, Ermənistan müharibəni uduzdu, öz də Paşinyan baş nazir olanda. Sonra seçkiyə getdi və Paşinyan daha çox səs yığdı. Yəni, xalq ona mandat verdi ki... Bəlkə seçkilərdən daha çox var. Çünki, o nə deməkdir? Çünki xalq... Ermənistanda Paşinyana qalib gələ biləcək mənəvi nüfuzu yüksək müxalifət yoxdur. Okay. Yəni, müxalifət var, strukturlaşıb, pulu da var, xarici dəstəyi də var, Rusiya. Amma xalq onları son 20 ildə hakimiyyətdə görüb deyə və o korrupsiyanı birbaşa məhz onlarla əlaqələndirir deyə. Onları dəstəkləmir xalq, onlara o qədər də səs vermir. Yəni, mən də... Məsələn, biz tərəfdən Paşinyana hansısa bir dəstək varmı? Mən, o, təbii ki, retorik dəstəkdən söhbət gedirsə, hatırlayırsınızsa, müharibədən dərhal sonra prezidentin belə bir sözü oldu ki, biz Paşinyanın yox, biz Sarkisyanın və Koçaryanın ordusuna qalib gəldik. Paşinyan ordunu qurmağa vaxtı olmayıb. Yəni, faktiki olaraq o birlərin üzərinə yıxdı da bu məğlubiyyət məsuliyyətini. Yəni, Yaponiyada üzünü xilas etmək məsələsi bu, belə bir anlayış. Pas kimi retorik bir gediş idi. Və həqiqətən də elədir. Paşinyan qurmamışdı ki, o ordunu. Yo, mənim dediyimin niyyəti, sualımın niyyəti biraz başqaydı. Ola bilsin ki, mən düzgün ifadə etmədim. Üzr istəyirəm ona görə. Yox, problem deyil. Demək istədiyimi ona qayıdım, anlaşılmazlığı olmasın. Mənim deməyim budur ki, məsələn, bu buraxılış, nəzarət buraxılış məntəqəsi məsələsi. Paşinyana kömək edə bilərmi heç ki,
erməni xalqını inandırsın ki, Azərbaycanla sülhə vaxt yetişib. Bu aslında mani bizim belə Paşinyana yardım etmək kimi bir məqsədimiz yox. Əlbəttə ki, biz mənim anladığım şübhə görə Paşinyan hakimiyyətə qalmasında maraqlıyıq. Çünki yerdə qalanları görmüşük. Yeniləri yetişməyib. Ona görə Paşinyan haradasa hətta bir fürsətdir bizim üçün, hətta bölgəmiz üçün. O baxımdan mən düşünmürəm ki, biz nəsə xüsusi olaraq Paşinyana yardım kimi etməliyik. Lakin da sərhəddə qurulan o nəzarət keçid məntəqəsi bu bizim tam suveren haqqımızdır. Bu qəfildən və yaxud təsadüfən edilmiş bir şey deyil. Prezident dəfələrlə elan edib ki, biz vaxtı çatanda nəzarəti tam olaraq ələ keçirəcəyik, sərhədlərdə məntəqələr quracaq və bizim nəzarətimizdən kənar heç bir yük daşıma yaxud sərnişin daşıma ola bilməz Ermənistanla Qarabağdakı ermənilər arasında. Və addım-addım buna gedilir. Əvvəlcə hərbiçilərimiz Qarabağda bütün yüksəklikləri, strateji yüksəklikləri aldı müharibədən sonra yavaş-yavaş irəli gedə-gedə və bütün əvvəl həm köhnə Laçın yolunu, həm onun yanından keçən heç düzənməli asfaltı da olmayan torpaq yolu var orada. O yolu da nəzarətə keçirdi. Yeni yol tikdi, verdi, amma ermənilər ondan istifadə etmək istəmirlər hələ. Ona görə nəzarət keçid məntəqəsi də quruldu ki, ermənilərin ümumiyyətcə ümidi də qalmasın ki, nə zamansa onlar deməli, bax beləcə xüsusi beynəlxalq bir status ala bilərlər. Əbədidir mi o? Əbədidir mi o nəzarət keçid məntəqəsi? Bu bizim də ərazimizdir. Biz ərazimizə nəzarət etmək haqqımız var. Əbədi deyəndə ki, hədə orada artıq infrastruktur da qurulur, bayraq asılıb, sərhədçilərimiz orada yerləşir. Ardınca gömrük gələcək oraya yaqın ki, yəni bütün sərhəd məntəqələrimizdə olduğu kimi o infrastruktur orada qurulacaq. Yığışdırılma ehtimalı? Yox, yox, yox. Mən heç sanmıram. Nəyə gərim ki? Bu geri çəkilmək üçün bir addım deyildi ki. Üzərinə çox getdiyim üçün üzr istəyirəm. Buyurun. Çünki beynimdə yerbəyir eləməyə çalışıram bəzi şeyləri. Bu fərziyələri səsləndirim və onların üzərindən sual verim. Əgər yanlışlıq olsa, siz cavabınızda onu vurgulayasınız. Məsələn, deyirsiniz ki, biz Paşinyanın qalmasında maraqlıyıq. Ki, yəqin ki, Paşinyanla sülh perspektivi daha yaxındır, nəinki onun müxalifəti ilə. Bunu anladıq, tamam. Onda, məsələn, bu nəzarət keçir məntəqəsinin qurulması ya başqa bizim Azərbaycanın atdığı addımların təsiri hesablanırmı? Yəni, bu təsir nə hesablanır? Aha. Bu, çünki dedim, axı, bu qəfildən və yaxud təsadüfən atılmış addım deyil. Və bu, indi mən siz bu sualı verincə, mən bir daha sizin əvvəlki sualınız haqqında düşündüm. Okay. Bunu əlavə edə bilərik ki, bəli, yəni, haradasa dolayısıyla indi yardım sözü bəlkə də uyğun deyil, amma bunun təsiri olacaq Ermənistana və Ermənistanın rəhbərliyinin sonraki davranışına. Çünki ola görəcəklər ki, Azərbaycan öz ərazisini təm nəzarətə alır addım-addım. Heç kəs ona mani ola bilmir, yəni Azərbaycana. Ondan sonra ümidlərini üzəcəklər də. Revanşist qüvvələri güclənir. Revanşistlər olacaq. Hələ çox uzun zaman olur. Onun təşviqinə yol açmaz mı? Onu kim, onu etsə ancaq Rusiya edər. Və Rusiya bunu etməyə çalışdı. Yadınıza gəlir, çox saylı mitinglər oldu İrəvanda. Minlərlə adam çıxdı. Böyük də kütlə yığırdılar. Ötən yay. Və bu il, müharibədən sonraki illər ərzində. Dalğa-dalğa İrəvanlı küçələrində, mərkəzi meydanda, o teatr meydanında. Teatr meydanında. Olan ən böyük meydan. Orada minlərlə adam yapışırdı hər gün. Amma artmadı da o hakimiyyətin dəyişikliyinə gətirə biləcək gücdə olmadı. Onların tərəfdarından hər nə qədər çoxdursa, Paşinyan tərəfdarından da azdır. Və xaricdən birbaşa müdaxilə olmasa, çobud, məsələn, dövlət çevrilişi falan.
seçki ilə və yaxud etirazla Paşinyanı hakimiyyətdən götürmək alınmayacaq. Yalnız dövlət çevrilişi və yaxud hansısa terror aktı ki, bunu da görmüşük biz. Hatırlayırsınız, İrəvanda 99-cu ildə parlamentə girdilər. Spikeri, başnaziri və daha iki nəfəri öldürdülər. Yəni, elə bir şey olmasa, onu da Rusya eləyə bilər ancaq. Rusiya daha doğrusu. Etirazlarla və yaxud seçkilərindən Paşinyan hakimiyyətdən hələ ki götürmək alınmayacaq. Yəni, Paşinyan yetərincə möhkəm hakimiyyətdədir. Teatralnə Ploşid dediniz, mən də onu elə Teatralnə Ploşid kimi tanıyıram. Çünki bu düşündürdü əslində, istər istəməz biz Ermənistan haqqında məlumatı əsasən rus dilində və Rusiyadan alırıq. Məsələn, bizim kanal bu boşluğu doldurmağa çalışır. Bilavasitə birbaşa Ermənistan. Çox gözəl, çox yaxşı iş görürsünüz. Təşəkkür edirəm. Biz də bunu, yəni, bunun xeyir gətirəcəyinə inanıb görürük. Amma məsələ bundadır. Sizin Ermənistanlı kolleqalarınızın birinə yaxınlaşdım, adını çəkməyəcəm. Sual verdim ki, bizim kanala gələrsinizmi? İqtidardan idi müxalifətdən. Onu desəm, yəni, ola bilsin ki, ehtimal edəcəklər kimdir. Cavabı bu oldu ki, siz Azərbaycan deyilsiniz. Mən dedim, mənim auditoriyam Azərbaycandadır. Yəni, bizim auditoriyamızın nəhəng hissəsi Azərbaycandadır. Proqramların əksəriyyəti də Azərbaycan dilində. Elə. Olur, rus, ingilis olur, amma əsasən... Əsasən biz Azərbaycana işləyirik. Yəni, biz bunu dəyişdirməmişik. Məsələ bundadır ki, onun cavabı mənim çox maraqlandırdı. Nə həcmdə ya nə dərəcədə Azərbaycan, orta statistik Azərbaycan Vaşinqtonda yaşayan geyin proqramına baxar? Yəni, sənin kanalın bizə kömək etməz. Biz sənin kanalın vasitəsilə Azərbaycan kütləsinə, yəni müsbət anlamdadır. Yəni, dediyi bu oldu. Biz çıxa bilməliyik. Ya, deməli, çıxardığı nəticə yanlışdır sizin proqramlarınıza. Azərbaycanda baxırlar. İndi orada səslənən fikirlərlə təbii ki, razılaşan, razılaşmayan da olur. O cümlədən sizin şərhlərinizlə. Amma mən doğrusu sizə şəxsən və proqramınızda hörmətsiz yanaşan kimsə görməmişəm Azərbaycanda. Yox, yəni bu kompliment deyil. Çox sevindirir, valla. YouTube kanalları haqqında çox fikirlər var Azərbaycanda. Çünki siz belə deyək ki, yəni ciddi bir söhbət aparırsınız. Onda razılaşan olacaq, razılaşmayan olacaq, yəni kim hansı nəticəni çıxaracaq, o ayrı. Amma proqramlar baxımlıdır. Bu olsa, əgər o erməni deputatı, o deməli, gətirdiyiniz argumentlə sizə imtina elədim, müsahibə verdim. O çox yanılır. Üzr istəyirəm, belə çıxdı ki, mən kompliment, iltifat istədim. Amma kompliment deyil də, mən istədim. Mən özüm də sizə həvəsinə müsahibə verirəm. Təşəkkür, biz də bunu hiss eləyirik. Yəni, mənim gətirmək istədiyim bir məqam var idi orada. Bu, onların dediyi, bu bəhanədirmi? Onlar bizimlə, yəni bizim auditoriyayla daha doğrusu, mən kənarda, bizim auditoriyayla ünsiyyət yaratmaq istəmirlər, çünki deyəcəkləri yoxdur, argumentləri mi bitib, yoxsa doğrudan da bu kanalı yanlış bir vasitə kimi, üsul kimi görürlər. Bax, sizin kanalınızda ermənilər olub, ekspertlər olub, amma deputat biraz siyasətçidir də, yəni oraya seçilmiş xalq seçkisindən asılıdır, ictimai rəydən asılıdır. Ekspertin elə qayğısı yoxdur. Ona görə güman edirəm ki, siyasətçilər üçün asan deyil razılaşma. Çünki orada onları qınayacaqlar ki, sən Azərbaycan kanalına müsahibə vermirsən. Hətta məsələn, eyni sözü öz kanallarında deyib, sizin kanalınıza təkrarlamış olsa, riskə atmış ola bilər özünü. Yəni də bizdə fokuslanacaqlar, bizdə dedik. Deyəcəklər ki, sən Azərbaycana belə bir müsahibə vermirsən. Az qala satılmışam, yapını filan eləmişam. Bizimki getsə, məsələn, sizi çağırsalar, gedərsiniz mi erməni? Bizim durumumuz daha rahatdır. Bu qələbədən sonra özgüvənimiz çox artı. Yeri gəlmişkən, bizim iki deputatımız İrəvana getmişdi. Yəni, bu iki tərəfli ünsiyyət deyildi, əlbəttə ki, o Avronest təşkilatı var, bilirsiniz. Daha sonra təşkilat deyil, parlamentlər arası bir formatdır Avropa Birliyinin çətiri altında.
Orada Gürcistan var, Azərbaycan var, deməli Ermənistan var, Moldova var. Yəni bunların deputatları Eldar Namazov proqramında gördüm deyəsən. Bunların deputatları ara-sıra görüşürlər. Bu səfər İrəvanda oldu toplantı. Və bizimki deputatımız oraya getmişdi. Yeri gəlmişkən indi də o rəhbərliyə edirmi, yoxsa bilmirəm, müddətlidir orada rotasiya. Tahir Mirkişili. Bizim İqtisadi Siyasət Komitəsinin sədri. Özü də iqtidardır. Yəni getmişdilər. Amma məsələn erməni deputatlarından Bakıya gələn hələ olmayıb. Müharibədən sonra. Yəni bizim durumumuz indi daha rahatdır. Müharibədən sonra özgüvənimiz artıb deyə. Bizdən erməni kanallarına müsahibə vermək çəkinəcək bir şeyimiz yoxdur. Amma onlar da var, onlar məğlub sindromu yaşayırlar indi. Biz onları hiss edirikmi, başa düşürükmü onların yaşadıklarını? Çünki biz də onları yaşamışıq. Biz onları yaşamışıq, bəli. Amma bizim məğlubiyyətimiz başqaydı. Biz hərbi meydanda uduzmuş olsaq da, siyasi meydanda uduzmamışıq. Haqq bizim tərəfimizdə idi. Onlar da deyir. Beynəlxalq hüquq bizim tərəfdə idi. Onlar da deyir ki, amma onların tərəfindədir. Onlar indi hər nə qədər, deməli, hələ də bu belə inatkarcasına əvvəlki mövqelərindən yapışıb yapışmağa çalışsalar da anlayırlar ki onların beynəlxalq hüquqa görə bizə iddia etməyə heç bir haqqı yox. Yəni onların uduzması yalnız hərbi meydanda uduzma olmadı. Onlar siyasi meydanda da uduzdular. Beynəlxalq hüquqa gəlincə isə onlar lap əvvəldən haqsız idi. Ona görə bizim məğlubiyyətimizin o acısı bulanıki kimi deyildi. Biz haqlı olduğumuzu bilirdik. Yeni müharibəyə hazırlaşırdıq. Beynəlxalq hüquq bizim tərəfimizdə idi. Siyasətdə də yavaş-yavaş üstələməyə başlamışdıq. Yekunda müharibəni də uddu. Bunlar isə bütün səhnələrdə uduzublar. İndi bunu nəzərə alaraq icazənizlə sualımı verim, çünki sualımı hələ beynimdə də yetişdirməmişəm. Biz, yəni burada həqiqət nədir, nə deyil, yəqin ki, o qədər də çox əhəmiyyət oynamır. Nə qədər ki, həmi onların, həmi bizim nəyə inandığımıza. Yəni, bizim nəyə inanırıqsa, odur həqiqət bizim üçün. Mental fact deyil, mən də ona. Bəli, yəni buna empatiya ilə yanaşa bilərikmi? Bir tərəfdən sualın bir hissəsi və ikinci hissəsi budur ki, siz beynəlxalq hüquqdan danışdınız. Məni çox güldürür bəzən ki, mən öz keçmişimə baxıram, cavanlığıma daha doğrusu və hiss edirəm ki, mən nə qədər də dəyişdim. Əvvəl mənim üçün beynəlxalq hüquq belə bir dəyişilməz, çox belə qəti, aşkar, aydın bir məfhumudur. İndi isə Cezarın sözləri yadıma düşür, Antoniya deyəndə ki, legionları Romada saxla, çünki legionlar hüquqa, hüquqi qüvvət verir. Hüququn gücə ehtiyacı var. Ona görə, əlbəttə ki, hüququn arxasında güc yoxdursa, yalnız hüquqla heç nə nail etmək olmaz. Oynadırlar mı, fırladırlar mı bu beynəlxalq hüququ? Oynayanlar da var, pozanlar da var, su istifadə edənlər də var. Amma mən niyə buna bir daha qayıtmaq istəyirəm beynəlxalq hüququ? Bizim qələbəmizdə rolu, bizim mövqeyimizdə, inamımızda payı. Bu danılmazdır. Bax, biz görürsünüz, indi Rusiyanın Ukraynaya təcavüzündə bir mənalı olaraq Azərbaycan Ukraynanın tərəfində. Ona görə yox ki, biz Rusiya ilə düşmənlik, yaxud düşmən olmaq istəyirik, yaxud Ukraynanı bu qədər sevirik. Yox, biz haqq tərəfdəyik. Bizim insanlarımızın çox maraqlı haqq duyarlılığı var. O deməkdir ki, bizim insanlar həmişə haqlıdır. Amma haqqı duya bilirik. Çox gözəl keyfiyyətdir bizim cəmiyyət. Biz ona görə heç orasını, burasını düşünmürük. Təcavüzdür, Ukrayna haqlıdır, onu dəfs edirik. Gürcistan da elə, Moldovası da elə. Biz Kosovanı ona görə tanımırıq. Çünki ərazi bütövlüyü bizim üçün prinsipdir. Biz özümüz üçün yalnız, özümüzə görə deyil, biz bütün dünyada bu prinsiplərlə, bu prinsiplərə uyğun davranırıq. Siyasəti buna uyğun qururuq. Məsələn, adın oldu, məsələn, mənlər elədir. Empatiyaya qayıtsaq bir saniyəlik. Yəni, biz Ermənistanı
Məğlub olmuş və bir küncə sıxışdırılmış bir ölkə nəticədə həmi özünə, həmi qonşularına təhlükədir. Yəqin ki, bunu desəm, siz razılaşarsınız. Ermənistanın indi bu küncə sıxışdırılmış özünü bir tərəfdən Türkiyə, bir tərəfdən də Azərbaycan, inanılmaz kombinasiyalar, hülyalar quran, güya özünü bugün Fransanın müttəfiqi, sabah Rusiyanın müttəfiqi, birisi gün Amerikanın müttəfiqi kimi, yəni beynində, öz dünya görüşündə bu, yəni dəyişdirən, hər gün əlcək kimi dəyişdirən bir vəziyyətdə olması bizə təhlükə deyilmi? Yəni, biz onları sakitləşdirməli deyilikmi? Öz marağımızdan çıxış edərək. Anlaşılırmı yəni? Ya, indi dövlətlər arası münasibətlərdə belə psixoterapevtik yanaşmalar yeri yoxdur da. İndi empatiya canlı, iki canlı insan arasında olur. Yəni, dövlətlərin emosiyası yoxdur axı. Amma cəmiyyətlərdən danışaq orada, dövlətləri. Burada biz daha rahatıq, dediyim ki, müharibədən sonra. Biz Ermənistana daha çox təklif edə bilərik və veririk də. Biz deyirik, gəl sülh imzalayaq, açaq yolları, başlayaq ticarətə. Türkiyə də oraya yatırım qoysun, biz də oraya yatırım qoyaq. Yəni, iqtisadi cəhətdən də Ermənistan bizə bağlansın. Bizə də sərf eləyəcək, Ermənistana da sərf eləyəcək. Rusiya qoyar mı? Budur sual. Rusiya artıq o gücdə deyil. Rusiyanın dağıdıcı gücü var, qurucu gücü yoxdur. Dağıdıcı gücünü nə? Rusiyanın dağıdıcı gücü ilə təbii ki, hesablaşmalı oluruq. Amma Rusiyanın qurucu gücü olmadığından biz çox rahatıq bu baxımda. Çünki bizim pulumuz da var, bizim başqa resurslarımız da var. Təklif edə biləcəyimiz, yatıra biləcəyimiz, fayda verib və götürə biləcəyimiz çox şey var. Ermənistan bunu anlasa təbii ki. Belə, yəni, Ermənistanın əslində təhlükəsizliyi bu çoxdan deyilən bir fikirdir. Azərbaycanla sülhdən bir başlayacaq. Nə qədər ki, Ermənistanın Azərbaycanla sülhü yoxdur, nə qədər ki, Ermənistan Türkiyə ilə münasibətlərini yaxşılaşdırmayıb, Ermənistan heç zaman özünü təhlükəsiz hesab etməyəcək. Odur ki, problemi kökün özlərində axtarmalıdırlar. Erkin bəy, mən burada belə pis çıxmasın, çoxlu görüşlərdə iştirak elədim. Həm açıq görüşlərdə, həm qapalı iclaslarda və çoxlu rəylər eşitdim. Sağdan da, soldan da, oradan da, buradan da. Elə Vaşinqtonda da o cümlədən çalışıram özümü, yəni bu görüşlərdə bir qədər onlardan xəbərdar edim, yəni işimin gərəyi. Məsələ bundadır ki, mən yeni bir narrativ görürəm indi, Ermənistandan irəli gələn bir narrativ. Narrativ də belədir ki, əslində, biz Rusiyanın müttəfiqi, biz yəni Ermənistan, Rusiyanın müttəfiqi isə bu bir, necə deyim, tələbatdan irəli gəlir. Biz özümüzü xilas etmək üçün getdik, bağlandıq Rusiya, amma siz buna inanmayın. Biz əslində qərb yönümlüyük. Amma bunlar, yəni Azərbaycan, bunlar gedib bir günə, Ukrayna müharibəsindən bir gün qala prezidentləri gedib Rusiyaya ittifaq imzalayıb. Əsl ittifaq Rusiya ilə Azərbaycan arasındadır, Ermənistan arasında deyil. Ermənilər deyil onu. Yəni, bu Ermənistanla bəzi, yəni hamısını aid etməyək, amma bəzi ermənilərin, bəli, dilə gətirdiklərin yeni narrativ budur ki, göz vura-vura biz müttəfiqi deyilik Rusiyanın. Əsl müttəfiq bunlar. Mən də görmüşəm onu. Bir tək burada deyil, Brüsseldə də onu görmüşəm. Vaşinqtonda olanda da Kongresdə və Dövlət Departamentindəki görüşlərimizdə o sezilirdi ki, ermənilər, xüsusilə diasporalar, Avroqərbdə, Avropa və Babışda o fikri formalaşdırmaya çalışırlar ki, güya Rusiyanın əsl müttəfiqi Azərbaycandır. Amma bu mifi dağıtmaq çox asan. Mənim üçün ən azından, mənim üçün hüquqşünas olduğum üçün önəm verdiyi bu institusional əlamətlər var. Çox rahatlıqla. Özə sizə deyim, demək olar ki, istisnasız, əgər bu adam həqiqətən də belə qatı erməni pərəst deyilsə, elələri var çünki. Onu əks fikrə gətirmək olur bu məsələdə. Bax, konkret bu məsələdə. Başlayırsan sadalanmağa.
Ermənistan təhlükəsizlik ODKB deməli ODKB-nin üzvüdür. Kollektiv təhlükəsizlik. KTMT, yəni Rusça desə məncə hər kəs tanıyır. Ermənistan gömrük fəqinin üzvüdür Rusiya ilə. Ermənistan Avrasiya Birliyinin üzvüdür. Ermənistanın arasında iki Rusiya bazası var. Hərbi bazası. Ermənistan bütün sərhədləri Rusiya sərhədçiləri tərəfindən qorunur. Hətta ermənilər özləri öz ölkəsinə gedib gələndə İrəvandakı o beynəlxalq havaliman Zvartnots. Orada FSB nəzarətçiləri. Mən bu sualı Nancy Pelosi-yə tweet atmışdım ki, siz heç fərqində oldunuz mu ki, sizə FSB yoxlayır ölkə? Adam öz ölkəsinə gedir gəlir, başqa ölkənin sərhədçisinin nəzarətindən keçir. Yəni, bunları deyəndə düşündürücü olub gəlir onlara. Ardınca da deyirsən ki, hə, həqiqətən bizim prezident, Rusiya prezidenti ilə Ukraynaya təcavüzdən bir gün əvvəl o müqaviləni imzalasa da, o parlamentdə təsdiqlənməyir. Nədir bu parlamentdə təsdiqlənməmə məsələsi? Baxdınız, yoxdur. Yox, parlamentdə təsdiqlənmək odur ki, bu qaydadır. Yox, anlayıram, baxdınız mı, olmaq təsdiqlənmirsiniz? Parlamentdə təsdiqlənməyibsə, o beynəlxalq müqavilə sayılmır və dövlət üçün heç bir öhdəlik yaratmır. Demək istədiyim budur ki, nədir o maniyə? Niyə, baxdınız mı? Maniyə yoxdur. Parlamentə gəlməyib o müqavilə. Kimdən irəli gəlməlidir ki? Prezident göndərməlidir. Aha, göndərməyib. Nə onu, nə o 9-10 noyabr. O da təsdiqlənməyib. Yəqin ki, vaxtı olmayıb da. Çünki bu bizə daha sərf edir. Bu bizim yararımızadır. Qoy belə havada asılı qalsın, hüquqi qüsurlu qalsın. Biz niyə edirik onu möhkəmləndirmək? Soruşmurlar mı hesabını, məsələn, Rusiya niyə görə İlham Əliyev göndərmir parlamentinə? Amma Putin də göndərməyib öz parlamentinə. Aha, yəni bu qüvvədə olmayan bir sənədir. Yəni Rusiya parlamenti də təsdiqləməyib onu. O sadəcə iki, zaten onu elə aşvahi də anlaşa bilərdilər. Sadəcə orada 40 neçə bənd var, geri gəlmişkən açıb bazanız. Görəcəksiniz ki, burada nə bir infeksiyon xəstəliklərə qarşı birgə mübarizə. Yəni, müttəfiqlik anlamına gəlmir də, sanki adə bir əməkdaşlıq proqramı kimi. Amma beynəlxalq arenada bir-birinə. Amma müttəfiqlik bizdə Türkiyə ilə var. Şuşa bəyannaməsi həm Türkiyə parlamentində, həm Azərbaycan parlamentində təsdiqlənib, beynəlxalq müqavilə statusu alıb, dövlətlər üçün öhdəlik yaradır və orada hərbi müttəfiqlikdir. Çünki bu elə-belə sosial-iqtisadi mədəni həmişə ki, ənənəvi əməkdaşlıqlar deyil. Hətta hərbi əməkdaşlıq olaraq da ənənəvi deyil. Çünki orada ilk dəfə Azərbaycan belə bir müqavilə imzalayır başqa bir dövlətlə. Ki, qarşılıqlı risklər Türkiyəyə qarşı milli təhlükəsizlik, Türkiyənin suverenliyinə və milli maraqlarına təhlükə olarsa, Azərbaycan onun yardımına gəlməlidir və Azərbaycanın təhlükəli hala düşəndə Türkiyə onun yardımına gəlməlidir. Özdə hərbi əlaqələndirmə var orada, yalnız əməkdaşlıq yox. Və onun da örnəyini görürük. Bizim baş qərargahda 4 türk generalı çalışır, birisi hətta rəsmən Müdafiə Nazirin müşaviri statusu alıb təyin olunub o vəzifəyə. Bizim ordu yenidən qurulur sanki bütün bu komandolar. Prezident bunu ilan eləmişdi yeri gəlmişkən şey vaxtı, müharibədən sonra ki, biz ordumuzu Türkiyə ordusu modelində quracaq. Bunu demişdi və indi bunu edilir. Amma Rusiya ilə əməkdə o müqavilə heç bir təsiri yoxdur. Yəni, onun burada bu hekayəni dağıtmaq çox asandı və sizə deyim, əgər o kimsə qatı ermənipərəs deyilsə, onu əks fikirə gətirməyələr. Bu faktları sadalayırsan, adamlar düşünməyə başlayır, deyilir həldə oradan. Ergin bəy, əsələn... Nəhayət Ukrayna məsələsində. Ukraynada dəfələrlə olub ki, hələ bu açıq təşəkkürlərdir də. Ukrayna prezidenti Zelenski bir neçə dəfə prezidenti İlham Əliyevi təşəkkür edib. ABŞ-ın dövlət katibi Blinken bir neçə dəfə açıq təşəkkürünü bildirib. Görəsən, Rusiyanın qıcılı... Britaniyanın xarici və müdafiə nazirləri hətta bunu bildirib. Rusiyanın qıcılandırmayınmı bu? Mən indi iki dəfə olmuşam müharibə vaxtı, gedib gəlmişəm də, amma Ukrayna deputatları bilir də, mən
deputat olarak gelmişim, gezmeye gelmemişim ki. Muharebe olarak hem de desteğe gelmişim. Bu yakınlarda ise Azerbaycan Milli Meclisi'nin bir numayende heyeti gitmişti. Azerbaycan Ukrayna demeli dostluk grubu. Bunlar bunu görürler Ukraynalılar ve gelmişken bunu her yerde danışırlar. Avrupa'ya falan ha. Ama Ermenistan neyini? Hansı mevki tutur? Hatta Gürcistan. Bakırsınız ki hamı görür ki bunu. Ermeniler indi başka dalganı tutmaya çalıştılar. O da baş tutmadı. Onlar görürler ki Ukrayna Rusya muharebesinde o argument işleyir. Mesela Rusya totalitar diktaturadır. Ukrayna demokratiyadır. Demokratiyanın diktaturanı müdafiye etmek lazımdır. O retorika güclüdür, işleyir. Ermeniler o dalganı tutmak istediler. Dediler ki, Azerbaycan güya diktaturadır, Azerbaycan güya demokratiyadır, Ermenistan güya demokratiyadır falan. Ama alınır mı siz dediğim? Amerika'da eşidirler onları. Belki demokratların arasında. Hansılar ki onsuz da Ermenistan'a meyillidiler ve bize karşıdılar. Onlar o sözü özleri de işletebilirler. Zaten Ermeniler muharebe, Rusya-Ukrayna muharebesinden evvel de bunu deyirdiler. Mən söhbət Ermenilerin özlerinin retorikasını deyirəm. Alınmır, keçmədi. Qısa olaraq Rusiyanı qıcıqlandırır mı Zelenskinin təşəkkürləri, Blinkinin təşəkkürləri və tutalım ki, Rusiyanın Qarabağ məsələsində sərgilədiyi mövqelərə təsiri olur mu? Yəni, buna acıq-acıq bir şey eləyirlər mi? Yəqin ki, olur. Hansısa bir şəkildə görüşlərdə. Aha. İndi mənim... Deyilsiniz orada. Yox, amma xəbərim var bəzi reaksiyalardan. Aha. Məsələn. Amma açıq deyə bilməyəcəm, çünki sübut eləyə bilməyəcəm. Aha. Mənbəyini soruşsanız deyə bilməyəcəm. Amma olub mənə deyilib ki, məsələn özümlə bağlı aha, açıq deyə bilərəm. Mənə deyilib ki, bəs Milli Məclisin rəhbərliyində. Ki, bəs Rusiya mənimlə bağlı narahatlığını bildirmişdi bizim Xarici Nazirliyinin. Ki, hətta demişlər ki, güya mənim aşbadakı çıxışlarımda rusofobiya əlamətləri varmış. Amma yəni bununla bağlı mənə heç bir maniyə yaratmaq yaxud hansı biraz bildirmək kimi şey. Yəni Azərbaycanın mövqeyi prinsipialdır, Azərbaycanın işini görür. Elə söhbətlər olsa da Azərbaycanı qarşısına qoyduğu məqsədlərdən çəkindirmir. Hətta deyək, görürsünüz, baxın, Qarabağda bizim əskərlərimizin, ordumun və sərhədçilərin qurduğu infrastruktur artıq tutduğu yüksəkliklər. Hər nə qədər etiraz doğursa da buralarda gün nə qədər etiraz eləyən oldu bizim orada məntəqə açmağımıza. Avropa parlamentində, Avropa şurasında, ayrı ölkədən xarici nazirlərin bəyanatında hamı narahatlığını bildirməyə girişdilər. Ki, güya biz ermənilər üçün orada humanitar fəlakət yaradır. İşimizi görürük amma. Bu argument eşidilir, bu argument dilə gətirilir humanitar fəlakət barədə. Hətta onu mən Azərbaycanın bir QHT, yəni dövlət yönümlü, Qongo deyirlər ona, bir QHT nümayəndəsi də bizim efirdə dedi ki, bizim, yəni ekoloqların özlərinin ciddi təsvir edirlər, Laçın yolunda dayanması Qarabağda ermənilərin arasında bir humanitar fəlakətə yol açacaq. Bu bizim efirdə deyildi və göstərildi də rus dilində idi bir söhbət. Yəni, Azərbaycan bu məsələdə, bu bir tərəfdən bu ittihamlar ki, ikinci soyqırım, yəni ermənilərdən eşitdiyim, yəni növbəti soyqırım baş verir, humanitar fəlakət, etnik təmizləməyə hazırlaşırlar və s. Digər tərəfdən sadəcə bu yenə də qayıdırıq başlı nəzarət keçir məntəqəsinə. Onun qurulması ehtimalı haqqında mən qulağıma bir neçə məlumat çatıb, yəni həm ölkənin içindəki mənbələr, həm xaricdəki mənbələr, həm hətta Amerikadakı mənbələr. Kimisi deyir ki, bu əvvəlcədən Birləşmiş Ştatlarla ya Avropa ilə razılaşdırılmış bir addımıdır. Kimisi deyir ki, bu Rusiyanın birbaşa icazəsi ilə atılan addımdır ki, Rusiya yenə də Ermənistanı Azərbaycanı bir dəyənək kimi istifadə edir Azərbaycandan və Ermənistanı cərimələndirmək ya cəzalandırmaq istəyir. Sizcə hansı ehtimal daha düzgündür? Yəni, kənardan baxanda, sizin olduğunuz bölgədən baxanda? Bu gümanların təəssüf ki, hamısında
bir oxşar cəhət var. O da hətta müharibədə qalib gəlməyimizdən sonra da davam edir təəssüf ki. Azərbaycan yetərincə güclü olduğuna inamsızlıq. Nədənsə hamı Azərbaycanın güc mənbəyini kənarda başqa yerdə axtarır. Azərbaycan həqiqətən də gücləndiyini ya görmək istəmir, yaxud gördüyünə inanmır. Azərbaycan həqiqətən yetərincə güclü bir dövlətə çevrilir. Belə olmasaydı, kənardan heç bir dəstək, Gürcistana nə qədər dəstək verildi, nə oldu? Moldovaya, indi Ukraynaya, Ukraynada düz başqa bir səviyyədir. Amma yenə də kənardan dəstək verməklə, əgər sən özün güclü deyilsən sən, sənin heç nəyə nail olmayacaqsın. Azərbaycana dəstək olub, amma Azərbaycan güclü olduğuna görə o dəstək olub, təsirli olub. O başqa məsələ ki, əlbəttə, vakumda deyilsən. Danışıqlar olur, anlaşmalar olur. Rusiyanın ola bilsin həqiqətən Paşinyanı aşırmaq planı da yox, amma ən azı da istək olsun. Söhbətin başında mən dedim ki, bizim əslində Paşinyanın aşırılmasında heç bir marağımız yoxdur. Paşinyan fürsət kimi baxırıq biz ona. Çünki onun yerinə gələcək kim var ki? Elə ona görə soruşdum. Amma bu o demək deyil ki, biz milli maraqlarımıza uyğun gələn addımları atmayaq. Bizim bugünə qədər atdığımız addımlar o nəzarət keçid məntəqəsi dahil. Hətta Paşinyana o güman olunan problem yaratsa da, yaratmış olsa da tutan. Biz onu atırıq ona görə ki, Paşinyana ziyan vurmaq üçün yox. Öz marağımıza edirik bunu. Amma Paşinyanın ola bilsin Rusiyanın hansısa marağı ilə üstə düşsün. Amma Paşinyanın kalması. Amma bu Rusiyanın marağı ilə üstə düşür deyə etmirik biz onu. Biz bunu ilk olaraq öz marağımıza görə edirik. Elə sualım, yenə də qayıdıram, üzr istəyirəm. Paşinyanın qüvvədə qalması, yəni hakimiyyətdə qalması, elə birbaşa bizim marağımızda deyilmi Azərbaycanın? Marağımızda. Bəs onun əleyhdarları, ona müxalif revanşistləri gücləndirmək, onda bizim marağımızda olmaq. Onu biz test etdik də, testini gördük. Nedir yaxın, bu vaxtda danışdıq. O ki, dalga-dalga mitinglər, etirazlar oldu. Bu səfər olmadı. Nə mümkün idisə edildi, alınmadı. Yeganə dediyim kimi, nə ola bilər? Terror və ya devlət çevrilişi. İndi də Paşinyan orduda təmizləmə aparır. Yüksək zabit heyəti arasında. Yəqin ki, oxuyursunuz o xəbərləri. O da təsadüfi deyil, yəqin ki, Rus agentlərini. Bizdə elə təmizləməyə ehtiyac var mı Azərbaycanda? Bizdə oldu məncə. Oldu mu? Məncə aprel döyüşlərindən sonra bizdə xeyli iş görüldü. Ona görə biz bu müharibəyə girəndə artıq daha əmin olaraq girmişik. Tamamlandı mı bu proses? Yəni, bunu mənim... Sizcə, yəni, ehtimal. Heç nə deyə bilmərəm. Yəni, nə desəm, əsasız olacaq. Okay. Tamamlandı da desəm, əsasız olacaq. Tamamlanmadı da desəm, əsasız olacaq. Çünki ardınca sual versəniz ki, hardan bilirsən, heç hardan. Yox. Amma hər zaman güman etməyin faydası var ki, xarici deməli, kəşfiyyatlar bunu aksiomada bir-birinə qarşı işləyirlər. Ona görə Azərbaycana qarşı xarici kəşfiyyatların işi davam edəcək hər zaman. Bizim də əks kəşfiyyatında işi odur ki, o təhlükələri, o riskləri aradan qaldıra bilsin, vaxtında aşkarlaya bilsin və yaxud az ziyanından çıxa bilsin. Ona görə bəli, davam edəcək bu işlər. İzləyicilərdən də üzr istəməliyəm ki, Ermənistan üzərində çox dayandıq bu səfər. Amma vacibdir də, qaça bilməliyəm. Səbəbi də var, qaçmaq da mümkün deyil. Və onu da deyim ki, gözləntilər də artır. Çünki, məsələn, prezident yeni il çıxışında, yoxsa ondan sonraki ASTV müsahibəsində, orası dək yanında deyil, amma ard-arda iki publik çıxışı olub burada, qısa müddət ərzində. İkisindən birində dedi ki, bu il Ermənistan üçün son şansıdır. Onu elə-belə demədi. Ona görə bu il nə olacaqsa bir xeyir şeylər. Onun gözləntiləri yüksələ-yüksələ gedir.
bu sülh müqaviləsi olub. Bu Qarabağın o yerdə qalan ərazisi üzərində nəzarət, Laçın yolu, Zəngəzur. Yəni bu il çox önəmli ildir. O cümlədən Azərbaycan daxili siyasətində. Ona görə gözləntilərin yüksək olması da bir yandan gedişata təkan verir. Erkin bəy, yəni aha, ona görə dedim ki, biz Ermənistanla bu haqda danışdıq insan haqqında. Bu qədər danışmamız heç də təsadüfi deyil. Təbii, mən də səbəblər görürəm. Mümkündürsə, bir saniyəlik qayıdaq dediyinizə, qələbədən sonra öz güvənimiz artıb, dediniz. Məni maraqlandıran budur ki, mən də təbii ki, media mənsubu olaraq, mən bunu media məsələsinə bağlamaq istəyirəm. Əcəba deyirəm, Azərbaycan hökumətinin, dövlət məmurlarının bu artan öz güvənliyi, özünü media ilə daha açıq, daha yaxın, daha bərabər şəkildə davranışına nə zaman gətirəcək? Əcəba deyirəm, bu boyda dövlət, müharibədə qalib gələn dövlət, mediaya açılmaq, mediaya daha münbit şərait yaratmaq kimi ehtiyacları duymurmu? Yəni, bunun mənfi təsirini xaricdə də, ölkənin içində, xaric qoyaq kənara bir saniyəlik, bizim öz xalqımıza nə qədər xeyir gətirə biləcəyini. Gəlin, bunu nəzərə alaq bir saniyəlik. Yəni, bu barədə dialoq, bu barədə dialoq sözü də sözü olub, üzr istəyirəm. Nahaq yeri. Yəni, nahaq yerə də sözlü və söhbətin istiqamətini dəyişdirmək istəyirəm, mümkündürsə. Bilirəm, istərsinizsə, o barədə də danışa bilərik nə qədər istəyirsiniz. Yəni, sualımı vermək istəyirəm. Bir açılım, mediaya açılım. Media ilə açıq ünsiyyət, bərabər ünsiyyətin xeyrini görmürlərmi, bu xeyri istəmirlərmi əldə etmək? Niyə görə bu kimi həmişə belə gərginləşdirici qanunlar qəbul olunur, sərtləşdirici qanun? Bu media qanunu nə ehtiyac duyulur ki bu ölkədə? Onu mənim üçün də demək asan deyil. Yeri gəlmişkən, media haqqında qanunun əleyhinə səs vermişəm mən parlamentdə. Həm çıxışlarım olub, həm səs vermədə də əleyhinə səs vermişəm. Bu çox uzanan bir problemdir. Yəni, bugünün problemi deyil. Bu, Azərbaycan təəssüf ki, müstəqilliyindən sonra, məsələn, 90-cı illər, 2000-lərin əvvəli, dinamizm daha çox idi, mətbuat. Təəssüf ki, bu qapanma, belə deyək də, əlbəttə ki, məsuliyyət hökumətinin üzərindədir bu özü. Amma qapanma birdən baş vermədi də. Qapanmadan öncə qütbləşmə oldu. Yəni, mətbuat bölündü iqtidar mətbuatına və müxalifət mətbuatına. Yəni, günah bizdədir, deyirsiniz. Yox, günah deyil bu. Bu gedişatdır, bu strukturlaşma belə oldu. Təqsir olur. Çünki mətbuat müstəqil ola bilmədi, qala bilmədi, bazarda pul qazana bilmədi və bölündü indi iqtidar müxalifəti dövlətdən maliyyələşirdi. Müxalifət mətbuatı partiyaların çevrəsində olan və yaxud hətta özləri o aldıqları qrantlar və yaxud partiyaların başqa resurslarından. O da ola bilər ki, bəziləri dövlətdən maliyyələşirdi, amma siyasi partiyalar vasitəsilə. Onu sübut edə bilməyəcək, halbuki bu vaxtda düşünməyə çox bəhanə var, bəli. Yəni, bu qütbləşmə media üçün çox ziyanlıdır. Çünki medianın işi, media sözü nədir? Vasitə. Mətbuatı aldın, ötürdün, aldın, ötürdün. Bir də var, nə ola bilsin, üstünə şərh də qoydun, əlavə dəyər kimi. Amma bu artıq məlumat deyil, bu şərhdir. Opinionda bilirsiniz ki, bəli. Çox məşhur qəzetlərdə, Washington Post olsun, New York Times olsun, belə bir köşə var. Orada yazırlar ki, bu müəllifin şəxsi fikridir. Rəy məqaləsidir, editorialdır. Müəllifin şəxsi fikridir, qazetin mövqeyidir. İndi burada da bizdə problem onda oldu ki, bu mətbuat qütbləşdi. Və həm müstəqilliyini itirdi, həm qərəzsiz ola bilmədi. Dahası, daha pisi odur ki, qütbləşmiş mətbuat məsuliyyətsiz oldu. Yəni, fact-checking olmaq, yalanlarla dolu. Yəni, iqtidar öz yalanlarını yayırdı, müxalifət öz yalanlarını yayırdı. Yəni, bir yalanın qarşısına başqa bir yalanına çıxmaqla həqiqətə vara bilmirsən.
Amma bunun da təbii ki, bütün siyasi məsuliyyəti əlbəttə ki, hökumətin üzərindədir. Onu başdan dedim, bir daha söyləyirəm. Amma mən, dediyiniz ki, mən günahkar axtarmıram da, mən sistemi anlatmaya çalışıram. Və bunun da nəticəsi sonradan gəldi qapanmaya. Yəni, hökumət artıq çıxışı qapanmada gördü. Düzgündür mü sizcə bu tendensiya? Mən demirəm düzgündür. Mən deyirəm çıxışı bunda gördü. Soruşuram sadəcə. Sizin rəyiniz. Və indi gəldi vəziyyət bu hala çatdı. Vəziyyət gəlib bu hala çatdı. İndi bizim də payımıza düşən, biz heç birimiz meclisçisi deyilik partiya olaraq, elə bir təcrübəmiz yoxdur. Amma bunun fəlsəfəsini bilirik, media ilə işləyirik. Bizim payımıza düşən odur ki, indi bir halda ki, o, həm parlamentdə təmsilçiliyimiz var, həm iqtidarla dialoqumuz var. Yavaş-yavaş bunların hamısını anlatmaq, bunun faydasını göstərmək və o açılıma doğru yolu açmaq. Biraz daftologiya çıxdı. Yəni, ümumiyyətlə, yol açmaq. Burada həm qeydlər var, həm partiyalar var. Həm medialar, mətbuat var. Bir də bir şey də alınıyaq. Bu, Azərbaycan mətbuatı qütbləşdi, sonra qapandı və araya sosial şey girdi, şəbəkələr girdi. Sosial şəbəkələrdə bir yandan ziyan vurdu. Çünki azadlıq deməli yanlış bir azadlıq görüntüsü verdi. İnsanlar elə bilər ki, sosial şəbəkələr, azadlıq oradadır. Girib orada rahat istədiyi yaza bilərsən. Özdə bu, o dərəcədə rahat oldu ki, insanlar ümumiyyətlə anonim deməli, hesablardan məsuliyyətsiz şeylər yazmağa başladı. Yəni, troll account, troll hesabı. Hər tərəfdən. Yəni, sosial şəbəkələr aldadıcı bir görüntü yaratdı ki, burada azadlıq var. Mətbuat həm də orada itirdi. Facebook, Twitter, məsələn, Azərbaycanda mətbuat rolunu oynamaya başladı. Hətta oradakı yazılara hökumət cavab verməyə girişdi. Məsələn, hansısa saytda yaxud qəzetdə yazılana yox, Facebookda yazılana cavab olaraq nəsə bir tədbir görülürdü və yaxud şərh verilirdi. Bax, indi sosial şəbəkələr də yavaş-yavaş təsirini itirir. Çünki artıq bu haqda yəni ki, hər yerdə Amerikada da falan da danışılır ki, artıq orada da azadlıq yoxdur. Ona görə də bu yavaş-yavaş ənənəvi medianın rolu özünə qayıdacaq. Bizdə çoxları yanlış, bizdə yox. Dünyada çoxları yanlış olaraq elə bilir ki, ənənəvi media öldü. Heç də elə deyil. Sizcə qayıdacaq? Məncə, yavaş o şey kimi geriyə dönəcək. Kətkir. Mən proqnoz vermirəm. Mən bunu belə anlayıram, belə görürəm, da belə olmasını istəyirəm. Onu bu arzulu düşüncədir də, necə deyərlər. Sadəcə hökumət deyirəm, yəni bu sualın davamı olaraq, üzr istəyirəm, mən bu məsələnin üzərində də çox dayanıram, amma bir media mənsubu olaraq bu məni maraqlandırmaya bilməz. Yəni mənim həmkarlarım ki, ölkənin içində yaşayırlar və işləyirlər, mən onların, necə deyim, iş şəraitinə bir yana qala bilmərəm. Yəni, bir mediadan qorxmamaq üçün əcəba hökumət nə qədər müharibə qazanmalıdır? Qələbə qazanmalıdır. Bu qorxu deyil. Nədir ki, bəs bu? Hörmətsizlik... Mən ki, hökumət deyiləm. Açıq, mənim də heç həvəsim yoxdur. Media ilə danışmaq. Mən mediatik adam deyil, bu heç bu xasiyyət məsələsi var. Amma mən tanıyanlar bilirlər, mən bir neçə media resursu var ki, onların suallarına cavab verəm və yaxud yayımlarına qatılıram da. Bu xeyli dərəcdə mənim xasiyyətimlə bağlıdır. Mediatik insan deyiləm. Amma ümumiyyətlə də, görsən də, hətta o oxucu kimi, izləyici kimi də keyfiyyəti görürsün. Məsələn, bu sizin ətrafınızda son dəfə bu partlayan bu məsələ var idi. Erkin bəy, necə deyim, mən sizin mediaya
gələndə şübhəli olduğunuzu ya necə deyim, bəlkə küsülü olduğunuzu anlayıram, bəlkə burada bizim də bir balaca tövhəmiz oldu. Məni maraqlandıran budur. Söhbət həmi məsuliyyətli mediyadan gelir, amma media istehlakçısının da məsuliyyəti olmalıdır. Əlbəttə. Yəni, bir şeyi eşidəndə mənə belə gəlir. Bizim kanalda da bu maniyyəçilik törədir. Yəni, insanlara bir şey deyilir, ya bir şey ifadə edilir, bir fikir. İnsanlar istədiyini eşidirlər. Ya da tamamilə başqa bir şey eşidirlər. Məsələn, sizin bu son üç cümləlik, yəni, deməyə də qorxuram, çünki yenə də mənim ifadəmdə, ifamda mı deyim, bilmirəm, yenə də başqa cür görüləcək, yenə də başqa cür yazılacaq. Nəyə görə sizin başınızda çatlayır bu bir tərəfdən və ikinci tərəfdən mümkündürsə, buna bir açılıq gətirmək ehtiyacı duyulur mu? Nəyə görə mənim başımda çatlayır deyəndə ki, mən özüm də boğdu, düşünmüşəm açığı belə bir... Özümü tam qani eləyən cavab yoxdur məndə. Gümanımı söyləyə bilərəm. Yəqin ki, bu mənim azadlığımdan doğur. Çünki mən düşündüyümü deyirəm. Əslində, bu siyasətçi üçün çox da yaxşı keyfiyyət deyil. Mən, məsələn, ictimai rəyinə hesablaşmıram. Mən, daha sonra belə deyək də, yanlış ifadə oldu. Mən nəyisə deyəndə, sözümün necə qavranılacağını düşünmürəm. Ona görə həmişə deyirəm ki, mən yaxşı siyasətçi ola bilməmişim. O məllimim. Media öyrədirmi sizi yaxşı siyasətçi olmalı? Yavaş-yavaş rəndələnirəm, amma heç xoşum gəlmir özümdən. Çünki mən heç vaxt nə istə düşünəm, mən azad düşünmüşəm həmişə. İndi də elə ya, azad insana. Düşündüyümü söylüyor. Bu bizdə çox da vərdiş olunmuş bir davranış deyil. Bizdə hələ də, o cümlədən mənimlə bağlı, qurulan gümanlar budur ki, hə, bu ya kiməsə işləyir, ya buna bu sözü tapışırıblar deyir, ya da ki, üçüncü variant odur ki, əşi çaşır. Hansı da ya? Elə bir, amma bu onun öz ağlının məhsuludur, gümanı çox az adam qurur. Və mənim də o çox üzür. Yavaş-yavaş onu 30-dura bilirəm məncə. Çünki biz öyrənə-öyrənə gəlirik də. İnsanlar yavaş-yavaş alışır. Amma səni ilk gözlə belə sezir ki, hə, bu ya kimisə adamıdır, kimisə adamıdırsa deməli onların fikrini ifadə edir. Cızıqdan qırağa çıxa bilməz. Bu sözü indi deyibsə deməli buradan arxasındansa plan var. Deməli buna deyiblər ki, get onu deyib. İndiyana kimi demişsiniz mi elə şey? Yox, mənə indiyana qədər heç kim deməyib ki, get filan şey de və yaxud filan şey demə. Reaksiyanız nə olar? Mən nəsə demişəm, sonradan müzakirələr açılıb, yaxud birilər razı qalıb, yaxud kimisə xoşuna gəlib, kimisə xoşuna gəlməyib. O ayrı, mən dedim axı, mən onu düşünmürəm sözü deyəndə. Mən heç vaxt popülər olmaq istəməmişəm, heç vaxt reputasiya yığmaq istəməmişəm. Çünki kariyera qurmuram da mən siyasətdə. Ona görə, hə, mənimlə bağlı belə dalğalı reaksiyalar, yax, nəsə deyirəm, aşırı bəyənilir, ya da nəsə deyirəm, aşılı bəyənilmir. Belə ortaq məxrəcli, belə stabil bir reaksiya yoxdur mənim dediklərimə. Erkin bəy, sizə tapşırılsaydı, nə edəcəkdiniz, reaksiyanız nə olardı? Tapşırıq mənə vermək olmurdu, mən tapşırıq yerinə yetirən deyiləm. O mənədə çünki mən kimsə bağlı və yaxud tabi adam deyiləm. Bu demək deyil ki, bu pis bir şeydir. Sadəcə, mən beləyəm. Amma ağıllı məsləhətə mən fikir verənəm və əgər hansısa ağıllı məsləhət olar, müzakirə olar, mənim ağılıma bata, ürəyimə yata bir şey olsa, ola bilsin, mən o fikri haradasa söyləyə bilərəm. Amma bunu etsəm, istinadla edirəm. Mən başqasının fikrini öz adıma çıxmıram heç vaxt. Mənim ümumiyyətlə belə deyək də, bir halda ki, söhbət bura gəldi, hər bir insanın həyatında doğru və yanlış addımlar olur. Zaten bütün həyat elə bundan ibarət. Mən çox əminliklə deyə bilərəm ki, mənim bütün yanlışlarım, həyatda nə qədər yanlış addımım olur, hamısı öz ağlımın məhsulu olur. Mən başqalarının təsiri altında
yanlış addım atmamışam. Amma doğru addımlarım heç də hamısı öz ağlıma məhsul olmayıb. Çünki oxuduğum kitablar var, ağıllı insanlardan aldığım məsləhətlər var. Yəni, doğru addımları sən yalnız öz ağlından atmışsan. Amma mən həyatı elə yaşamağa çalışmışam ki, mən başqalarının təsir altında yanlış addım atmayayım. O da ki, bu yaşa çatmışam, hələ elə bir yanlışım olmuyor. Ne yanlışım olubsa, hamısı öz ağlımın məhsulu olsun. Və bunun da həm də ona görə deyirəm ki, yanılmaq çox önəmlidir. Bunu bir keçmiş müəllim kimi deyəm. Çünki biz yanıla-yanıla öyrənirik. Biz yanılmasaq, öyrənə bilmərik. Ona görə azadlıq çox önəmlidir. Çünki azadlıq şəraitində yanılma riski aşağı olur. Və insan qorxmur yanılmaqdan. Bizdə yanılma riski çox yüksəkdir. Hər yerdə. Siyasətdə, mediada, iqtisadiyyatda, universitetdə. Ona görə insanlar təşəbbüskar ola bilmirlər. Çünki yanılmaqdan qorxurlar və bilirlər ki, yanılsa nəsə itirəcək. Yanılmaq da bir azadlıqdır mı? Bəli. Yanılmaq azadlığın təməl əlamətlərindən biridir. Sənin əgər yanılma riskin çox yüksəkdirsə, sən heç çəkindirməyə, qorxutmaq heç nə lazım. Sən özün özünü çəkindirəcəksən. Onsuz da bizdə məişətdən tutmuş siyasətə qədər, yəni bizim məişətimiz də elə. Uşaqdan başlayaraq, adama nə deyərlər, qonşu nə deyər, o, nə, o kim nə deyər, bax ona bax bunu. Yəni, insanlar bir-birini o qədər çəkindirir ki, özləri-özləri. Çünki bilirlər ki, yanılma riski çox yüksəkdir. Ona görə azad ola bilmirlər. Məsələn, mən bu şeydən çıxmışam. Mən yanılmaqdan qorxmuram. Yanlışlarımı sevirəm. Məcazın mənada təbii ki. Və yanlışlarımdan öyrənirəm. Və o düşündüklərimi də təkrar edirəm. Mən kiminsə bəyənəcəyi və yaxud bəyənməyəcəyini və yaxud kiminsə razılaşıb, razılaşmayacaq hesabı ilə söyləmirəm. Söyləyirəm, mən sonradan reaksiyalar gəlir. Bəzən çox təəccüblü. Necə ki, bax, son üç cümlə ilə bağlı. Amma yəni, mən bunun səbəbini bildiyimə görə, yəni nədən qaynaqlandığını bildiyimə görə, mənim azadlığımdan qaynaqlandığını bildiyimə görə, artıq mən də yavaş-yavaş alışmışam bu reaksiyalara. Əvvəllər mənə çox narahat edir ki, niyə insanlar anlamır və yaxud belə anlayır. Baxın, mən belə deməmişəm, onu demək istəməmişəm. Sən gördüm ki, yox, bu nə desən, hərə özünə görə anlayacaq, hərə öz payını götürəcək. Bundan savaşmaq mümkün deyil. Mümkün deyil, onda gələk senzura ola. Hamıya qadağan eləyəsən, başqa cür qalır anlamağı. Hmm. Amma azadlıq varsa, düşüncə azadlığı varsa, təbii ki, sən dediyin sözü hərə özünə görə götürəcək, özünə görə anlayacaq. Erkin bəy, ola bilsin ki, mənim bu sualım çox təəccüblü gəlsin həmin sizə, həmin bəlkə auditoriyanın bir hissəsinə. Amma ətrafınızda mənim gümanım, ya mənim ehtimalım, ya mənim gördüyüm bu qədər az azad olduğu bir, azad insanın olduğu bir ölkədə yaşamaq. Ətrafınızda tutalım, parlamentdə mi, işdə mi, yolda mı, ictimai nəqliyyatda mı? O qədər azadlığın o qədər az olduğu insanlar arasında özünüzü azad hiss etmək. Vicdan əzabı mı, yoxsa bir depressiya mı, yoxsa belə bir mənfi bir şey yaradır mı sizə? Çünki ətrafınıza baxanda sizin kimi azad insanları çox mu görürsünüz acaba? Yox, var. Çox deyil yəqin ki. Yəni, daha çoxunu arzuladığıma görə çox deyil deyirəm. Belə də təbii ki, saymamışam. Hamını da tanıdığıma iddia eləmirəm. Biz məcaz mənada söhbət edirik, təbii ki. Mənim gümanım budur ki, mən hətta, mən həm də ona görə azadam ki, mən başqaları haqqında da azad olduqlarını düşünürəm. O sonradan görürəm ki, adam sıxılır, çəkinir, qılandır. Amma mənim təməl gümanım budur ki, qarşımdakı insan azaddır. Və mən onunla azad insan kimi danışıram. Niyə mən belə rahat danışıram və yaxud yaşayıram ölkəmizdə? Çünki mən azadlıq ilk öncə daxili fenomendir. Yəni, insan içdə, özü-özü ilə azad olmalıdır. Mandela'nın sözləri yadıma gəlir həbsdə. Başqaları ilə ünsiyyətdə sən əlbəttə ki, istədiyin qədər azad ola bilmirsən. Çünki ədəb var, ərkan var, nə bilim, etiket var, dress code var. Başqaçısız, mən məsələn... Mentalitet məsələn. Çox açıq deyirəm. Mənim zəhləm gedir bu kostum-kostum.
ömrü boyu dərs dediyim illərdə belə mən kostyumsuz, qalstuksuz gedirdim. Tələbələrim hamısı bilir bunu. Amma neyim? İş məcbur edir. Reskot sıxır məni burada. Bu mənim üçün diskomfortdur. Deyərək, proqramın yani, əvvəldən deyədim, qalstukunuzu çıxarardınız. Yox, yaxşı gələb, belə aşpanın təbii şeydən gəlirəm deyə. Ona görə belə rəsmi giyindim, yəni müsahibə üçün. Biz heç vaxtı qalstuk giyinmirik deyə. Yox, çox yox. Çünki bana dediğim ki, sizdə o tələb olur. Amma məsələn, mən indi gəlirsən burada, deputat kimi çıxış edirsən, özü, bir tək özü yox partiyanı, ölkəni təmsil edirsən, hətta haradasa. Hə? Sən o gözlə baxılır. Ona görə əlbəttə ki, başqaları ilə davranışda sən istədiyin qədər azad ola bilmirsən. Sən hesablaşmalı olursan. Çevrə, özdə eyni adamsan, amma bu çevrədə bu cürsən, başqa bir çevrədə işdə bir cürsən. Təbii, gözləntilər, tələblər. Dostlarından başqa cürsən. Düzgündürmü bu? Bu bir neçə bu həqiqət. Həyat, bəli. Bu düzgündürmü? Bu düzgün deyil, bu həyatdır. Bu qaçınılmazdır. Sənin, yo, ən qaçınılmaz. Rahat, sənin ən rahat olduğun mühit özünlə təklikdə qaldı. Valla, biz kameranın önündə və kameranın arxasında faktiki eyni insanıq. Eyniyik də, amma yenə deyirəm də, biz, bax, indi biz ikimiz danışırıq, məsələn. İndi, amma sonradan bizə baxacaqlar. Bəli. Siz bunu yayınlarsınız. Amma mən indi bu sizinlə danışanda, sizinlə danışmış kimi davranıram. Mən sözlərimi o auditoriyaya hesablamıram. Amma təkrar edirəm, bu başqa insanlarla davranışlar, o sosial davranış. Orada əlbəttə ki, məsələn, maşın sürürsən. Hara gəldi, necə gəldi, sürənmirsən. Qaydalar var. Başqa yol iştirakçıları var. Bəli, onlar sizi çəkindirir, sizin azadlığını qısıtlayır. Mütləq, yəni... Anladım. O xarici azadlıq həmişə daxili azadlıqdan az olur. Ona görə sən gərək daxildə o qədər azad olarsan ki, xarici azadlığın azlığı sənin canını sıxmaz. Amma bizdə çox da elə insan ki, onlar daxilən o qədər də azad deyirlər. Ona görə xarici azadlığın azlığı onların canını sıxır. Mənim canımı sıxmır. Məsələn. Yəni, mən məsələn, burada da eyni, mən Avropaya gələndə də eyni adamam. Öz ölkəmizdə də eyni adamam. Düşüncə olaraq, daxili iç azadlıq olaraq. Amma yəni ki, belə də, hətta ki, başqaları ilə davranışlar, ortama görə davranırsan. Erkin bəy, son olaraq çox danışdırdım sizi və təşəkkür edirəm və suallarımın yarısından belə çatmadım. Buyurun, mənə xoş. Son sualım... Davam edərik də, yəni, başqa bir müsahibələrdə davam. Mütləq, əminəm ki, yəni, Azərbaycana dair yəni, xeyli sualım qaldı kənarda. Üzr istəyirəm, yenə də Ermənistana çox vaxt ayırdıq bu səfər, yenə də işimiz gərək. Erkin qədirli olaraq, hansı azadlığınızın sizin şəxsi azadlığınızın, yəni, indi əlinizdə olan bir azadlığın sizdən alınması sizi ən çox sarsıdar. Yəni, bütün bu azadlıqları bir araya gətirsək. Mən başa düşürəm ki, mən çox belə deyim, nəzər... cavabım buyurun, var. Buyurun. Düşüncə və ifadə azadlığı. Məsələn, mənim toplaşma azadlığım da var da. Amma mən demək olar, ondan heç istifadə eləməliyim olar. Yəni, mitinglərə getmək həvəsim yoxdur. Ya, bilim, cilaslara qatılmaq. Niyə, faydası mı yoxdur mitinglərin? Yox, mitinglər? Xasiyyət. Aha. Yəni, səndə ən qədər azadlıq var deyə sən onun hamısından yararlanmaq həvəsinə düşsən, tezliklə depresiya düşünməsən. Çünki azadlıqların hamısı bizdə var, amma heç də hamısı bizə şəxsiyyət olaraq lazım olmur. Xeyli hüquq və azadlığımız var. Hamısından istifadə edirik mi? Yox. Amma o var, həmişə var, o səndə olmalıdır. Amma sən seçəcəksən. Məsələn, mənim dediyim ki, mən toplaşmağa, konstitusiyon haqqımdır toplaşmağa azaldım. Amma mən belə nə bilim, mitinglərə gedən birisi deyiləm. Bir-iki dəfə qatılmışam, o da belə yəni. Heç canım da yanmır, həvəsim də olmur. Amma o azadlıq məndə var. Və mənə desələr ki, imtina elə o azadlıqdan, deyəcəm, yox. İmtina eləmərəm, amma istifadə də eləmərəm. Amma o siz dediyiniz şəkildəki sual qoydunuz ki, mənim hansı azadlığım əlimdən alınarsa, mən... Necə bitirdiniz sualı? Sarsıdar, sarsıdan, sizi ən çox sarsıdan. Bax, bu, düşüncə və ifadə azadlığı. Başqa azadlıqlarımın, təbii ki, əlimdən alınmasını nə istəyərəm, nə də ona yol verərəm. Amma
hayali olarak düşünsek ki başka azalarının elinden alındı. Ama bu ikisi kalarsa bu düşünce ve ifade çok önemlidir mənim için. Erkin Bey, teşekkür ederim ve ümidle geleceğe bakaq ki, yakın zamanda yine de bu kaldığımız noktadan devam ettirir. Teşekkür ederim. Size de uğurlar. Sağ olun.